Mənim maşınımı saxlayıblar, deyirlər ki, sən tuning eləmirsən, icazı yoxdur. Mən deyirəm ki, mənə qanunu göstər, hara istəyirsən maşınımı apar. Deyir, cərimə bedelçasına getməlidir. Mən deyirəm, mən aparmıram, xeyr. Zəng vurdu, evakuator, evakuator gəldi. Salam, eləyəcəm. Mən soruşmaq istəyirəm, bunlar məni saxlayıblar, deyirlər ki, maşında tuning olunub. Deyir, icazı yoxdur. Mən deyirəm ki, qanunu göstər mənə. Hara istəyirsən maşın protokol yaz mənə, hara istəyirsən maşınımı apar. Deyir, mən evakuatora zəng vururam. Buyurun. Çəkiliş eləmə çəkiliş günü. Yox, mən... Sən qeyri-qanuni çəkiliş eləyə bilməzsin. Biz, mən sizin işimizi... Deyirəm, qeyri-qanuni çəkiliş eləyə bilməzsin, aparacaq bölməyə sizi. Mən sizin işinizi, çəkilişsiz mənim şəxsi əmlakımı aparmaq istəyirsiniz. Bəli, sizin iştirakımız var. Xeyr, mən razı deyiləm. Çünki mənə heç bir qanun göstərməyiblər. Mənə göstərmirlər ki, buna icazı yoxdur, filan gedir, cəriməsi var. Deyirlər ki, vermirsə, aparmırsa maşını, onda biz zəng vururuz. Mən deyirəm ki, protokol yaz, hara istəyirsən apar. Hara istəyirsən maşımı apar. Sən protokolsuz mənim maşımı aparırsan. Niyə? Lübu adam saxlayıb, deyəcək ki, mən sənin maşını aparım. Hələ apar, maşın burdadır. Hələ başqa söhbət eləmək, deyək, bu telefonu söhbət.